Hörmətli tele-internet tamaşaçıları, sizinlə növbəti görüş üçün məmnunluğumuzu bildiririk. Bu günlər sizinlə bir daha çox maraqlı olan gündəmdə bu günləri canlanan bir məsələ ilə bağlı fikirlərimizi sizinlə bölüşmək istəyirik. Belə ki, Gürcüstanın Kiomakartli bölgəsində erkən evlənmə haqqında bəzi məmurların həyata keçirdikləri layihələr, mülahizələr haqqında qısaca açıqlama vermək istəyirik. Bununla bağlı hörmətli tele-internet təmasçıları, Gürcüstan dövləti bilirsiniz ki, hüquqi demokratik inkişaf yolunda çox millətli bir dövlət kimi tanınır. Beynəlxalq aləmdə təbii ki, Gürcüstan dövləti çox millətli bir dövlət kimi istər ölkə daxili, istərsə də beynəlxalq qanun normaları qəbul edir, müvafiq addımlar atır və bu prosesin inkişafında beynəlxalq səlahiyyətli ekspertlər, ölkə daxili fəallar, ictimaiyyət nümayəndələr, QHT rəhbərləri və müşahidəçiləri apardığı müşahidələr və daimi dəyərli fikirləri ictimaiyyətə çatdırılır. Bu söylənən fikirlərlə yanaşı Gürcüstanın milli azlıq kimi qəbul edilən türk kökənli, türk dil azərbaycanlılar milli hüquqlarının hüquqi və demokratik qaydada məlum qanunlar dairəsində istər ölkə daxili, istərsə də beynəlxalq qanunlar çərçivəsində həlli yolu arxa plana keçirilmiş. Millətin müasir sivil inkişafı üçün onların milli təhsil sistemində olan problemləri, milli təhsil sistemində olan problemləri, mədəniyyətinin qorunması və inkişaf etdirilməsi, milli dildə məktəblərimizdə, tərbiyə ocaqlarında uşaq bağçaları, milli azlıqların, gənclərin işsizliyi, əhalinin torpaq problemi demək olar ki, daimi gündəmdə olan bir məsələ kimi tam mənada yaddan çıxarılmış. Çünki bu kimi məsələlər biz milli azlıq üçün heç əhəmiyyət kəsb edən əsas faktlar deyil. Belə məsələlər gündəmdə çıxarıldı, artıq öz qüvvəsini itirmiş, həlli isə heç kəsi maraqlandırıcı bir səviyyədə deyildi. Keçmiş imperiya süqutundan artıq 25 ildir ki, bir vaxtda milli azlıqların vətənimiz Gürcüstanda ümumi baxışda bəzi faktorların zaman-zaman qismən də olsa gözə çarpan bəzi amillər həyata keçirilirsə də yuxarıda saladığımız bəzi problemlər artıq öz qüvvəsini itirməkdədir. Əgər biz keçmiş imperiya dövründəki hüquqlarımızla indiki hüquqlarımız arasında bir müqayisəni analitik olaraq müqayisə üçün nəzərdə keçirdikdə biz çox azanacaqlı vəziyyətdə olduğumuz tam mənada görmək olar. Məsələn, belə deyək ki, keçmiş imperiya dövründə bütün Sovet məkanında yaşayan əhali torpaq sahələrindən bərabər hüquqda istifadə edirdi. Heç bir problem yox idi. Lakin indiki vaxtda ölkəmizdə imperiya süqutundan sonra torpaq məsələsi bəzi imkanların və güclü şəxslərin əlində toplandı. Şəxsən Gürcüstanda yaşayan azərbaycanlıların torpaq məsələsi həll edilmədi və tam çıxılmaz vəziyyətdə qalındı. Eyni zamanda nəinki torpaq, elə də bizim bir sıra bəzi hüquqlarımız, yəni milli mənəvi dəyərlərimiz olan milli mədəniyyətimizin inkişafında olan artıq tam mənada yaddan çıxarmış məsələlər gündəmdən düşübdür və heç kəs bu məsələlərin gündəmə çıxarılmasında sanki fəallıq göstərmək istəmir. Məsələn, millətin milli dəyərləri deyəndə birinci növbədə onun mədəniyyəti, onun tanınmış şəxslərin ünvanını daşıyan muzeylər və milli mədəniyyətimizin tarixi olan və millətin əsas faktoru hesab edilən teatrımızın vəziyyəti bu günləri olduğu kimi, göründüyü kimi tam mənada artıq bu məsələlər öz qüvvəsini itirmiş bir formada durur və bu məsələ tam mənada yaddan çıxarılıbdır və heç kəs bu məsələnin gündəmə çıxarılmasında fəallıq göstərmir. Nəinki bu məsələ eyni zamanda təhsilimizdə olan məsələlər də çox pis vəziyyətdə qalıbdır. Bir millət əgər özünün milliliyini, milli dəyərlərini qoyursa, birinci belə onun təhsili vacib məsələdir. Milli azlığa xas olan milli dildə
özünün oxuması, çalışması, milli kadrın yetişdirilməsi, onların əvəz olunması və həmişə yeniliklə, həyatla əyaqlaşması, kadrların, yaşlı kadrları, gənc kadrların əvəz etmə prosesi daim diqqət mərkəzindədir. Əfsuslar olsun ki, Gürcüstanda Azərbaycan dili məktəblərdə milli kadr məsələsi tam mənada öz qüvvəsini itirmiş və məktəblərimizdə çalışan müəllimlərimiz artıq yaşlı nəsildir. Son vaxtlar bu məsələlər demək olar ki, artıq bütün bölgədə vaxtilə gündəmdə bir nümrəli məsələ, vacib məsələ hesab edilən məsələlər artıq heç kəs tərəfindən məsələyə yanaşılmır, sanki elə bu cürdə olmalı idi. Digər tərəfdən, son vaxtlar bəzi məmurlar və öz funksiyasını belə deyək ki, dırnaq arası yerinə yetirən şəxslər cəmiyyətdə və işlədiyi sahədə özünün aktivliyini, fəallığını göstərmək üçün müəyyən layihələr həyata keçirir və həmin layihələr əsasında öz planını doldurmuş hesab edilir. Bu günləri bizim Gürcüstanda yaşayan azərbaycanlıların ən vacib məsələləri dediyim kimi arxa plana keçiribdir. Gündəmdə isə bizim elə məsələlər ortaya çıxarılır ki, o məsələ sanki bizim üçün çox da vacib olan məsələ deyil. Məsələn, son vaxtlar Gürcüstanda barış və vətəndaş bərabərliyi məsələləri üzrə dövlət naziri Pata Zakarişvili cənablarının Gürcüstanda Azərbaycan dil məktəblərinin bağlanmayacaq fikrindən sonra eyni zamanda onun Kevin McCarthy, yəni Borçalı bölgəsi üzrə vəkili olan Zahid Dağarlı deyilən cənab vətəndaş Milliyyətçi gözü olan qeyri-hökumət təşkilatının sədri ilə birlikdə bizim gənclərimizlə, yəni məktəb şagirdlərlə görüşlər keçirir. Onu da xatırladım ki, bu görüşdən əvvəl də Mərnulu rayonunun deməli, icra hakimiyyətinin sədri və elə də Prezident aparatının müşaviri olan Savalan Mirzayevin iştirakından Mərnulun Sadaqlı kəndində də deməli, görüş keçirmişdir. Görüşün əsas məqsədi məzmun nədən ibarətdir. Deməli, bu yoldaşlar bu günləri Gürcüstanda yaşayan azərbaycanlıların belə çıxır ki, ən böyük çətin bir problemlə üzləşdiyi məsələ bunların ardıcıl keçirdikləri bu görüşlər və yaxud da layihələr bu günlər gündəmdə olan ən çətin bir problemdir. Bu problem sadəcə olaraq gənc lərin erkən evlənməsi haqqında olan söhbətdən gedir. Bir şey də internet dinləyicilərin nəzərinə çatdırım ki, gənc nəslin evlənmə məsələsi, erkən evlənmə söhbəti artıq belə başa düşürəm ki, yerlərdə də özünü göstərir və gündəlik müşahidələrdə artıq tam mənada öz həllini tapıbdır. Çünki düzdür, bu erkən evlənmə, qız götürüb qaçma kimi məsələlər tarixi proses kimi bizim millətə məxsus olan bir millətlikdir. Lakin zaman-zaman dövrün dəyişməsi, müasir həyat, sivil inkişaf və ölkənin rəhbərliyinin, ölkə rəhbərliyinin qəbul etdiyi müvafiq inzibati qaydalar, elə də qanunlar artıb məsələyə son qoyuşdur. Yəni, keçmiş eks-prezident Mikhail Saakashvili vaxtında erkən evlənmə və qız götürüb qaçma məsələlərinin haqqında xüsusi qanun qəbul edildi. Bu qanunun çox böyük təsiri, gücü oldu. Şəxsən mənim özüm bölgədə istər Dimanisi, Bolunisi, Mağnur, Qardaban, elə də Qaxetə zonasında bu qız götürüb qaçılma və yaxud da erkən evlənmələrin acı nəticələrinin şahidi oldum və bununla əlaqədar olaraq ölkə prezidentinin o dövrdə verdiyi qanun öz qüvvəsini tam mənada göstərdi və indiki iqtisadi çətin dövrdə və elə bir hallara müşahidə etmək tam mənada yoxdur. Yəni, artıq millətin özü də dərk etdi ki, istər erkən evlənmə, istər qız götürüb qaçma haqqında olan bu məsələlər ziyanlıqdan saviya, məhbusluqdan saviya, insanlar arasında qeyri-normal bir prosesin
yaranmasına sahip bir şey değil. Şuyurlu olarak artık 21. əsrdə tarixən bizdə, biz millətə məxsus olan bu millətlikdə bizə gəlib çatan, bugünkü həyata gəlib çatan həmin o erkən evlənmə və qız götürüb qaçma kimi məsələlər öz qüvvəsini itirmiş. Millət istər-istəməz artıq bu prosesin dəyərli tərəfini, müsbət tərəfini özünə məxsus qəbul edərək, nəinki iqtisadi cəhətdən ziyanlığa düşmək, insanlar arasında bir-birinə qarşı düşmənçilik yaranmaq və yaxud da məhbus olub neçə il məhbusxanada yatmaq məsələlərinin tam mənada analizi göstərdi ki, artıq bu dövrün tələbi deyil və bu addımı atmaq olmaz. Yəni bu məsələlər Gürcüstanda, yəni biz Azərbaycan deyilən milli azlıqların arasında artıq öz belə deyim ki, qeyri-normal hal tam mənada normal hala düşübdür. Biz Zahir Dayıralı cənablarının Milliyyətçə Qeyri-Hökumət Təşkilatının sədri olan gənc bir xanımla birlikdə keçirdiyi fragmentlərə baxanda bizi çox bir məsələ təəccübləndirir ki, baxır oradakı o fragmentlərə ki, orada əyləşənlər maksimum 5-ci, 6-cı, 7-ci sinif şagirdləridir. Amma bizə elmdən də və keçdiyimiz həyat yolundan da bəllidir ki, ümumiyyətlə, orta məktəbdə, yəni ictimai məktəblərdə, şagirdlərdə, istər qız, istər oğlan, bioloji prosesin, oyanma prosesi bioloji müəllimlərinin, elə də o sahədə çalışan insanların konkret fikirləri, ümumiyyətlə, şəxsən 15-17 yaş arası olur. Həmin dövrlərdə isə məktəbdə biologiya dərsi deyən və şəxsən həmin dərsdə yetkinlik dövrünə əlaqədə olan mövzuların tam formada tədrisi həmin şagirdlərə bildirilir, çatdırılır, onun dəyərli tərəfi, dəyərsiz tərəfi izah edilir, valideynlərlə və məktəb müdiriyyəti ünsiyyətdə olur və həmin o proses tam mənada şagirdlərə çatdırılır. Yəni, sadəcə olaraq bu məsələ erkən evlənmə və onun dəyərli və dəyərsiz tərəfi pedagoji müəllim kollektivləri tərəfindən məktəbdə oxuyan şagirdlərə öz yaş dövründə bir dərs kimi bir neçə mövzu o məsələlərlə bağlı biologiya müəllimi və yaxud da məktəbin təlim-tərbiyə işinə baxan məktəbin müdiriyyəti, elə də sinif rəhbərləri, digər pedagoji kollektiv rəhbərlərin o sahədə çalışan insanları söhbətləri həyata keçirir və bu çox gözəl effekt verir. Sual olunur, belə olan halda bu günləri bizim vətənimiz Gürcüstanda ən önəmli məsələlərin həlli gündəmə nə üçün belə məmurlar tərəfindən çıxarılmasın? Düzdür, ümumi halda baxışda biz görürük ki, nəzərdən keçirəndə bizim kəndlərdə, rayonlarda, Azərbaycanlıların kampus yaşadığı bölgələrdə deyək ki, işıqdır, sudur, qaz məsələsidir, sosial məsələlər qismən də olsa zaman-zaman dövlətin büdcəsindən ayrılan maliyyənin hesabına ildə hər hansı bir iş görülür və zaman-zaman bu öz yerinə gəlib çatır. Bundan narazılıq demək olar ki, yoxdur və ümumi halda demək olar ki, bu iş çox normal gedir. Amma buna baxmayaraq, bizim üçün əsas faktor hesab olunan millətin gələcəyi üçün, millətin bir aborigen bir millət kimi, bu ölkənin vətəndaşı kimi, milli azlıq kimi bizim əsas gələcəyə, baxış gələcəyə, inkişaf gələcək nəslin tam mənada özünü inkişaf etmiş bir formada öz soyunun, öz yaşayış ərazisində özünün mədəniyyətinin, təhsilinin, digər mədəniyyət növlərinin inkişaf etdirilməsi isə artıq tam mənada bu söhbət arxa plana keçibdir və ya da düşünmür. Və heç kəs də istəmir ki, bu məsələni tam mənada ortaya çıxarsın və hər hansı bir məsələnin həlli ilə ciddi məşğul olaraq qanun çərçivəsində, qanunsu yox, qanun çərçivəsində dövlət məmurlarından, dövlət nazirliklərindən, dövlət rəhbərliyindən bu məsələyə rəvac versin. Yəni, burada mən bir söz demək istəyirəm ki, deməli, bizim bu məmurlarımız, yəni millətin adından, millət ünvanından, adı familiyası, türk kökənli, türk soylu olan azərbaycanlı məmurlarımız heç vaxtın özünü
digər millətin nümayəndəsi, rəhbərliyi qarşısında bu problemləri ortaya çıxardıb, onun həllinə addım atmaq fikrində deyil. Yəni, sadəcə olaraq o pis aşbazın pişirdiyi kabab necə yanıqsa, dadsız olursa, istəmirlər ki, bizim ünvanı, bizim millətdən olan bu məmurlar, bizim vacib məsələmiz olan faktorları, həllini gözlədiyimiz məsələlərin həlli üçün kabab kimi yansınlar, qaralsınlar və közə dönsünlər. Bu isə, onda sual olunur, bu məmurların əgər öz sahəsinə aid olmayan hər hansı bir məsələ ilə bağlı layihələr həyata keçirməyi, görüşlər həyata keçirməyi kimin nə ilə lazımdır? Yəni, açıq desək ki, bu günlər erkən evlənmə haqqında istər rayon, Manol rayon İcra Hakimiyyətinin sədri və dövlət müşaviri Savalan Mirzəyevin sadaqlıqda keçirdiyi və yaxud da Zahir Daralının gözü millətinə olan, milliyyətcə gözü olan qeyri-hökumət təşkilatının sədri xanımla keçirdiyi şahidlərlə görüşündə erkən evlənmə, yəni bizim üçün o qədər bir problemli xarakterini daşıyıb ki, bütün məsələlərimiz həll olunub, ən vacib məsələ sayılır ki, bu məsələ və bu məsələni bizə yarlıq etiket eləyib günlər alnımıza yapışdırılır. Mən açıq deyirəm ki, şəxsən son 17 ildə Gürcüstanda məktəblərdən apardığım işlə bağlı mənim şəxsən apardığım, gördüyüm, şahid olduğum müşahidələr bu günlə tam mənada qəti olaraq mən deyə bilirəm ki, artıq Gürcüstanda Azərbaycanlar arasında erkən evlənmə və qız götürüb qaçmaq kimi hallar müşahidə olunmur. Və buna son qoyulubdur. Şüurlu olaraq son qoyulub və yenidən bizim ünvanımızla, millətin ünvanına, bu ünvanı bizdən olan məmurların rəhbərliyinlə, iştirakınla biz millətdə belə bir məsələnin həyata keçirilməsi bir layihə kimi görəsən nə dərəcədə məqsədə uyğundur ki, bu çox bir vacib məsələ sahibdir və bu günləri gündəmdə bu özünə yer tutur. Əlbəttə, mən bunu qeyri bir normal hal hesab edirəm. Əgər bir günləri Zahid Dağrallı və ya da onun kimi şəxsdə biri qoyur, digəri bu məsələ ilə bağlı gündəmdə daimi bizim millətin ünvanına belə görüşlər keçirir, belə layihələr həyata keçirirlərsə, onda sual olunur, bu məktəbdə işləyən müəllimlər, o sahədə ixtisas çalışan psixoloqlarımız, biologlarımız, tərbiyə işinə məşğul olanlarımız və konkretini Təhsil Nazirliyi, Gürcüstanın Elm və Təhsil Nazirliyi, rayon resurs mərkəzlərinin rəhbərliyi nə ilə məşğuldur? Bunların onda işi nədir? Və ya bu günləri bu adını saxlayan şəxslər layihələr həyata keçirib, bizim erkən evlənmə haqqında söhbəti çeynəmiş bir formada yenidən gündəmə gətirib bizim vacib məsələ kimi hesab edirsə və onda o Təhsil Nazirliyinin xəttində olan işçilərimiz nə ilə məşğuldur? Əgər bu iş onlara aiddirsə, Zahid Dağrallı, eləcə digər o tipdə olan şəxslər kimdirlər? Yox, bu iş bunlara aiddirsə, onda Təhsil Nazirliyi nə ilə məşğuldur? Və yaxud da onun müvafiq orqanları, məktəbləri, orada çalışan, maaş alan müəllimləri, digər tərbiyyətçiləri nə ilə məşğuldur? Mən elə bilirəm ki, sadəcə olaraq bu bizim millətin ünvanına yaraşmayan bir hərəkətdir və bu insanlar özlərinin işini buraxıbdır. Bunlar görünür, özlərinin təyin olunduğu işin məqsəd məramını tam mənada yaddan çıxardıblar və hər hansı bir proyecidə layihəni gündəmə çıxardıb, orada hər hansı bir məqsəd məramına çatmaqdan ötəri bu məsələləri bizə dönə-dönə və millətimizə dönə-dönə bunu bir görüş kimi keçirib sırıyırlar sadəcə olaraq. Qeyri-məntiqsiz olaraq sırıyırlar. Mən bunu qeyri-normal hal hesab edirəm, mən yox. Eyni zamanda bu məlumatı izləyənlər, bu məlumatdan xəbər olanlar, dəyərli insanlarımız ümumiyyətlə çox etirazını bildirirlər. Və rəva görünür ki, bu kimi insanlar götürüb erkən evlənmə kimi məsələləri 5-ci, 6-cı, 7-ci sinif uşaqlarını yığışdırıb
onların qarşısında bu kimi söhbətlər edirlər. Onu söhbət edir, lazımdırsa, məktəbin təlim-təbiyyə işi üzrə direktorun müavini, psixologları, biologları, metodistləri, təhsil nazirinin müvafiq rəhbəri, elə də təhsil nazirliyinin rüsum mərkəzdəki nümayəndəliyi, lazım olan məsələləri özlərinin iş planından müvafiq olaraq bunu həyata keçirirlər. Bəs onda bunlar kimdir? Ona görə də görünür ki, bu da deməli hazırlanmış bir proqramdır ki, bizə hər hansı bir ünvanımıza xoşa gəlməyən, xoş məramlı olmayan bir məsələ kimi daimi bizim alnımıza bir yarlıq kimi yapışdırılsın və daimi biz müəyyən bir sıxıntı formasında qalar ki, bu millət sivil bir həyat dövründə, 21-ci əsrin türən etdiyi bir dövrdə bu millət hələ bu işlərdən məşğuldur. Beləncə bir yaraşmayan işlərdən məşğuldur. Bu, çox bir aid olan haldır və yaxşı olar ki, adı çəkilən, ünvanı özümüzdən olan bu məmurlar təyin olunduqları vəzifəni xəttində onlara tapşırılan və aid olan işləri yerinə yetirsinlər. Bu erkən evlənmə haqqında olan söhbət onların işi deyil. Onların işi deyil. Onların işi öz funksiyasına aid olan məsələləri yerinə yetirməkdir. Bu erkən evlənmə və onun fəsadları, təzadları törətdiyi məsələlər artıq ictimaiyyətə məlumdur və şəxsən Gürcüstan Azərbaycanların içərisində belə məsələ tam mənada öz qüvvəsini itiribdir. Heç beləncə bir söhbətə ehtiyac yoxdur. Millət özü dərk edib ki, dövlətin xüsusi qanunu mövcuddur. Qız götürüb qaçmaq cinayətdir. Erkən evlənmə məsuliyyətdir. Bu haqda da dövlətin qanunu var. Baş verən hadisələr bu və ya digər formada inzibati orqanlar tərəfindən, ictimaiyyət tərəfindən artıq hamı tərəfindən bu informasiyalar eşidiləndə, bunun müsbət və mənfi tərəfi araşdırılanda məlum oldu ki, insanlar artıq bu yoldan əl çəkməlidir. Elə də artıq bu məsələ Gürcüstanda yaşayan türk kökənli, türk dilli Azərbaycanlıların arasında tam mənada yox dərəcəsindədir. Dimanisidir, Bolnisidir, Marnoğlu, Qardabanı, Qaxetiyanın Sagarıcıdır, Telavidir, Laqadiyyə rayonudur. Şəxsən bu bölgələrdə məktəblərlə bağlı mənim müşahidələrim və söhbətləri məktəblərdə, elə də ictimaiyyətlə bu məsələlərə son qoyulubdur. Arzu olunur, ünvanı bizdən olan bu vətəndaşlar öz işlərinlə məşğul olsunlar, öz təyin olunduğu vəzifənin icrasını yerinə yetirsinlər. Əgər elə bacarıqları varsa, qabiliyyətləri varsa onların layihələr həyata keçirmək istəyirlərsə, mən söyləyim, onlar nəyi həyata keçirsinlər və biz də onlara köməkçi olaq, lazım gələndə ictimaiyyətdən də, digər ziyarlardan da istifadə etsinlər. Tövsiyə olunur onlar, əgər elə bir qabiliyyətə, gücə, təyin olunduğu vəzifədə millət üçün, vətənimizin hüquqi demokratik inkişafı üçün, Gürcüstanda yaşayan türk kökənli, türk soylu azərbaycanlılar üçün özlərinin ünvanında yaxşı iş görmək istəyirlərsə, onda sadaladığım işləri həyata keçirməyə can atsınlar. Birincisi, Gürcüstanda Azərbaycan dil məktəbləri, müəllim kadrları da qocalma prosesi gedir. Tam mənada bu özünü göstərir. Gənc kadr yoxdur, milli kadr. Milli kadrların yetişdirilməsi haqqında dövlət rəhbərliyi qarşısında məsələ qaldırsınlar. Bu bir. İkincisi, indiki ictimai məktəblərdə keçirilən proqram məktəbə qədər təbii olacaqlarının, uşaq bağçalarının olmasını tələb edir. Bu haqda qanun var ki, məktəbə gələn, birincisinə gələn uşaq məktəbə dövrünə qədər uşaq bağçasında tərbiyə olunmalıdır, müəyyən proqramı bilməlidir. Bizim kəndlərimizdə, milli dildə uşaq bağçalarının açılmasına nail olsunlar. Bu iki. Üçüncüsü, çalışsınlar təhsil sistemində, şəxsən Gürcüstan Elm və Təhsil Nazirliyinin nəzdində məktəblərimizdə keçirilən dərsliklərin tərcüməsinin düzgün aparılması, elmi cəhətdən savadlı tərcümə olunması üçün tərcümə mərkəzi yaradılsın. Və çap olunan kitablar tərcümə olunanda, yəni Gürcü variantından, Azərbaycan variantından tərcümə olunan kitabların tərcümə mərkəzini də həyata keçirsin. Digər tərəfdən, milli mədəniyyətin inkişafında
Əgər onlar kömək etmək istəyirlərsə, layihələri həyata keçirmək istəyirlərsə, millətin ünvanında bir milli kadr kimi dövlət strukturlarında çalışıb özlərinin gələcəkdə milləti üçün dəyərli insan olmağını, yadda qalmağını istəyirlərsə, Cəlil Məmmədquluzadənin Nəriman Nərimanovun emlasını həyata keçirsinlər. Eyni zamanda milli teatrımızın vəziyyətini modernləşdirilsinlər, lazım səviyyətə həyata keçirsinlər, oradakı problemlər aradan qaldırılsın. Digər tərəfdən, kəndlərimizdə olan əgər satılmayıbsə, auksiyona çıxarılıb, müəyyən imkanlı adamlar onu almayıblərsə, olan mədəniyyət evləri, klublar bərpa olunsun. Çünki klub, mədəniyyət evi kəndin yaraşığıdır, kəndin bütün məsələlərdə, istər siyasi, istər iqtisadi, istər sosial, istər mədəni sahələrdə kənd əhalisinin yığıncağı, görüşləri, bu və digər dövlət proqramlarının haqqında söhbətlərin aparılması üçün çox vacib bir məkandır. Kənd yerlərində mədəniyyət evlərinin bərpasına nail olsunlar. Gənclərimiz işsiz qalıbdır. Gürcüstanda ali məktəbə qutaran gənclərimiz, yəni Gürcü dilində ali məktəblər qutaran gənclərimiz özlərinə iş tapa bilmirlər. Onların iş yerlərinə, təyin olmalarına, ixtisasları üzrə kömək etsinlər. Bax, bu kimi məsələlər bu günləri Gürcüstanda yaşayan aborigen, türk kökənli, türk dilli azərbaycanlıların problemləridir. Bu problemlərin bütün ümumiləşdirdə bu günlər bizim üçün çox vacib məsələdir. Mən üzümü tutub həmin o Mirzəyev Savalan təkisinə, Zahud Dağralı təkisinə və yanında onların iştirak edən digər millət nümayəndələrinə, elə də digər qardaş gözü xalqının nümayəndələrinə üzümü tutub deyirəm ki, bu erkən evlənmə, bu haqda olan layihələr, görüşlər o formada sadəcə olaraq bu uşaq oyuncağı bir şeydir. Vacib olan məsələlərin həllinə sadaladığımı həyata keçirmək, zaman-zaman nail olmaq, bu əsl iş görməkdir. Mən yenə deyirəm, yenə xatırladığım internet dinləyicilərinə ki, bizim bölgədə, Gürcüstanda azərbaycanlıların erkən evlənmə və qız götürüb qaçma məsələsi artıq öz həllini tapıb, özə yaxşı cəhətdən tapıbdır. Bu sahədə şəxsən keçmiş eks-prezident Mikhail Saakashvili'nin verdiyi qanun çox gözəl qanundur. Yəni, 20 min lariyə qədər cərimə olunması və elədiyi cinayətin üstündə məhkum olunma məsələsi bu tam mənada xalqda çox böyük dönüş yaratdı. Şəxsən mən həmin o erkən evlənmə, qız götürüb qaçma məsələsinə Təhlə bölgəsində 4-5 nəfər cavanın etdiyi hərəkət bəlkə də respublikada nümunə oldu. Onlar öz cəzasını aldı, çəkdilər və ondan sonra elə bil ki, artıq o məsələ heç olmayıbdır. Ona görə mən xahiş edirəm. Mən heç kim haqqında pis fikirdə deyiləm. Sadəcə olaraq, mən üzümü tutub, ünvanı bizdən olan milli gənc kadrlarımıza tövsiyə edirəm ki, bizə belə bir məsələni dönə-dönə, ayrı-ayrı formalarda yarlıq eləyib qarşımıza yapışdırmayın. Bu bizə aid deyil, artıq Gürcüstanda azərbaycanlılar arasında məsələ həll olmuş məsələdir. Amma ən vacib məsələlər, saladığı məsələlərdir. Bu yıl, hörmətli ünvanı bizdən olan millət övladları, kadrlarımız. Bu işin ətəyindən tutun, dövlət rəhbərliyindən, dövlət proqramından, əldə olan ölkə daxili və beynəlxalq qanunlardan istifadə edərək zaman-zaman ictimaiyyətin qüvvəsindən, dövlətin qüvvəsindən, imkanından istifadə edib həll etmək üçün addım atın. Amma bu cür məsələlərə dönə-dönə qayıtmaq, bu sadəcə olaraq bu belə qeyri-normal bir hal kimi qəbul edirəm. Təbii, mən mətbuatda oxuyam, belə bir məqalə var burada da, Kamuje bu qadına qavarit o ranlıq bıraqaq, bu regionu qırma kartli. Müvəkkil qəzətində onun redaktoru çox böyük bir gözəl məqalə veribdir və həmin məqalədə bir çox məsələlərə toxunmaq şərti ilə eyni zamanda bu erkən evlənmə bugünkü günü artıq özü əhəmiyyətini itirmiş və
heç kimə də lazım olmayan bir məsələdir və bu məsələ artıq ictimaiyyətdə özünün həllini tapıbdır. Amma dönüb məsələni özü dövlət məmurları olan şəxslər, dövlət aparatında işləyən şəxslər dönə-dönə bu məsələni götürüb gündəmə çıxardıb, yayımlamaq, özlərini ekranlaşdırmaq kimə lazımdır, kim nəyə lazımdır? Mən yenə dönüb təkrarçı olmasın qayıdıram ki, əgər siz təhsil sisteminə, tərbiyə sisteminə aid olan məsələni siz özünüz üçün iş hesab eləyib, özdə bu cür formada ortaya çıxarırsınızsa, onda sual olunur, bu sistem nəyə lazımdır, kimə lazımdır? Bəlkə biz bilməyək, bizim xəbərimiz yoxdur və yaxud da təhsil nəzərinin xəbəri yoxdur. Xeyr olar, bu işi sizə mi həvalə eləyiblər? Və sizin özünüzə aid olan məsələlər mövcuddur, buyurun, o işlə məşğul olun. Və sadəcə olaraq, bu təhkirdən savayı bir şey deyil. Sağ olun, növbət görüşə qədər.